Son zamanlar qızılca sürətlə yayılmağa davam edir. Xüsusən də körpələr, şagirdlər, tələbələr arasında bu özünü daha kəskin şəkildə biruzə verir. Müşahidələr onu göstərir ki, valideynlərin bir qismi peyvənddən yayınmaq istəyir. Mütəxəssislər isə israrla peyvəndin vurulmasını tövsiyə edir. Kardiyoloq Yasmin Rüstəmova STV xəbərə açıqlamasında bildirib ki, qızılca ürək iltihabı xəstəliyi də yarada bilər. Bir mənalı qızılca çox ciddi bir infeksiyon virus xəstəliyi olduğuna görə də həmçinin də ürək əzələsinin də iltihabına gətirib çıxara bilər. O da öz növbəsində ürək çatışmazlığına gətirib çıxara bilər. Bəzi hallarda öskürək, yüksək hərarət olduğu halda, xüsusilə də virus mənşəli olduğu halda bu tip xəstəliklər həmçinin qızılcada ürək əzələsinin iltihabına, yəni miokardizə gətirib çıxara bilər. Odur ki, uşaq olduğuna görə və uşaq öz simptomları doğru düzgün şəkildə ifadə edə bilmədiyinə görə gözdən qaçırıla bilər və nəticə etibarlı diaqnoz gec zamanında, nəticə isə müalicədə gec başlandıqda artıq ağırlaşmalara gətirib çıxara bilər. Bəs xəstəliyin aşkarlanması üçün hansı analizlər aparılmalıdır? Peyvəndin uşaqların ağırlaşmasına gətirib çıxaracaq səbəb hardandır? Xüsusilə də söhbət autizmdən gedir. Təsəvvür elin ki, 1998-ci ildə Lancet jurnalında bilməyənlər üçün deyirəm ki, çox nüfuzlu bir nəşriyyatdır. Cəmi 12 uşağın üzərində aparılan tədqiqat göstərmişdi ki, məhz qızılcaya qarşı vurulan peyvətdən sonra uşaqlarda, bağırsaqlarda xroniki iltihab əmələ gəlir və bu xroniki iltihab isə öz növbəsində autizmə gətirir kimi bir tədqiqatın nəticələri göstərilmişdir. Təəssüflər olsun ki, nüfuzlu nəşriyyat olsa belə, bu absurd bir tədqiqat 12 il həmin nəşriyyatda saxlanılmışdır və təbii ki, bugün bizim üçün sürpriz deyil ki, 12 il ərzində əgər belə bir tədqiqat nəticəsi varsa və milyonlarca valideynlərə bir təşvişə salan bir tədqiqat nəticələridir. 12 il sonra həmin tədqiqat o nəşriyyatdan çıxarılmışdır və göstərilmişdir ki, həmin həkimin sponsorluğu çox ciddi bir şəkildə onu almışdılar demək olar və təəssüflər olsun ki, bu həkim adına layiq olan ümumiyyətlə bir şey deyil. Bir valideyn çoxuna rahatdırsa, uşağı tamamilə yoxlatdıra bilər. Məsəl üçün, geniş şəkildə qan analizi aparıla bilər, biokimyəvi analizi apara bilər, istəsə ringin, ultrasəs müayinəsi, amma bu öz istəyinə bağlıdır. Hər bir pediatr deyər ki, müayinədə uşağın heç bir problemi yoxdursa, əlavə analizlərə də ehtiyac yoxdur. Yəni, pediatr tərəfindən uşaq sağlam olduğu müəyyənləşdirilibsə, əlavə hər hansı bir müayinə aparmaq da ehtiyac yoxdur. Kardiyoloq qeyd edir ki, peyvənd vurulduqdan sonra uşaqlarda yüngül dərəcədə temperatur bəyə çox az səpki ola bilər, amma nəticə etibarilə peyvənd belə vəziyyətdən ən yaxşı çıxış yoludur. İsveçdə aparılan son tədqiqatlar südvəzi xərçəngindən ölüm riskini azaltmaq üçün vaxtında mamografiya müayinəsinin vacibliyinə diqqət çəkib. Südvəzi xərçəngi olan 37.079 qadının iştirak etdiyi tədqiqatın nəticələri mamografiya müayinəsinin vaxtında və müntəzəm olması ilə ölüm riskinin azalması arasında birbaşa əlaqə olduğunu göstərib. Mamoqramlardan keçən iştirakçıların döş xərçəngindən ölüm riski müayinələri qaçıranlara nisbətən 72% daha az olub. Həkim Robert Smith müntəzəm skriningin vacibliyini vurğulayaraq qeyd edib ki, mütəmadi olaraq mamoqrama keçirən qadınların sağ qalma nisbəti 80%-dən çox, skrininglərdə iştirak etməyənlərdə isə bu rəqəm 59,1-77,6% arasında dəyişir. 1992-ci ildən 2016-cı ilə qədər olan dövrə əhatə edən araşdırma zamanı məlum olub ki, müntəzəm mamografiya müayinəsi südvəzi xərçənginin erkən aşkarlanmasında əsas rol oynayır ki, bu da sağ qalma şansını əhəmiyyətli dərəcədə artırır. Bununla belə, Birləşmiş Ştatlarda bir çox qadının müntəzəm mamoqram cədvəlinə riayət etmədiyi məlumdur. Ekspertlər həmçinin xəstələri, xüsusən də əvvəlki görüşləri qaçırmışlarsa, vaxtında müayinələrə getməyə təşviq etmək üçün tibb işçilərinin və görüntüləmə mütəxəssislərinin məsuliyyətini vurğulayırlar. Xəstəxanada aparılan araşdırmaların nəticələri də bunu təsdiqləyərək, ölüm riskini azaltmaq üçün müntəzəm mamoqramın vacibliyini qeyd edib. Bu tədqiqat ümumi əhalinin ölümünə deyil, sağ qalmağa yönəlib. Lakin nəticələr müntəzəm mamoqramların döş xərçəngindən ölüm riskini əhəmiyyətli dərəcədə azalda biləcəyini təsdiqləyir.
Bir çox insanın el arasında artıq ət kimi adlandırdığı anginalar insan orqanizmində mühüm rol oynayır. Bu badancıqlar bir problem yaratmırsa, iltihaplaşma olmursa, mütəxəssislər onların əməliyyatını dəstəkləmir. Ağız boşluğuna daxil olan infeksiyanı ilk növbədə boğazdakı ət badancıqlarının toxumaları tutur. Bundan sonra infeksiyaya qarşı mübarizə yaranır. Orqanizm öz-özünü tənzimləməyə başlayır. Məhz bu səbəbdən də həkimlər anginaları vaxtından tez və yaxud da lazımsız yerə kəstirməyi doğru bilmir. Uşaqlar böyüdükcə boğazdakı anginaların həcmi getdikcə kiçilir. Böyük insanlarda artıq orqanizm bu badamcıqlar olmadan da öz-özünü tənzimləyə bilir. Damaq badamcıqları digər bizdəki badamcıqlar kimi immun sistemdə rol oynayır. Damaq badamcıqların lazımsız şəkildə kəsilib atılması tamamilə qadağandır. Hər bir orqan kimi bunlar bizə lazımdır, immun sistemdə rol oynayır. Ona görə lazımsız şəkildə buna ehtiyac oldu olmadı. Həkimə gedib də demək ki, mən boğazımda ətlər var, bunu kəsin. Belə şəkildə mövzulara müraciət etməyin, olmaz, tamamilə qadağandır. Ona həkim lor cərrah baxıb qərar verməlidir. İnsanda ildə bir neçə dəfə iltihablaşma problemi varsa, ancaq bu zaman əməliyyatı keçirmək doğrudur. Əgər tez-tez infeksiyalaşma olursa, ildə 3-4 dəfədən artıq angina, təkrarlanan anginalar olursa, oynaqlarda ağrı olursa, ürək nahiyəsində ağrılar artıq başlayıbsa, bu deməkdir ki, artıq xroniki tonzilitin ağrılaşmalarıdır bunlar. Bu zaman əgər o mərhələyə qədər çalışıb, əgər ildə 2-3 dəfədən artıq anginalar təkrarlanırsa, çalışıb o zamanda artıq damaq badamcıqlarını cərrahi yoluna götürmək lazımdır. Qeyd edək ki, badamcıqların cərrahi üsulla götürülməsinə xüsusi tibbi göstərişlər olmalıdır. Angina səbəbindən yaranan ürək problemləri vaxtında müalicə olunmasa, ciddi fəsadlar yaradır. Oynaqlardakı qüsurlar isə əlilliyə qədər gətirib çıxara bilir. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.